oh Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Wa sallallahu ala Muhammadin wa alihi tayyibin at-tahirin. Salam əziz və dəyərli tamaşaçılar. Sizləri Vilayət TV-nin Məkarumul Əxlaq bölüşündə yenidən xoş gördük. Bölüşümüzün mövzusu İmam Səccad əleyhissalamın Səyfi Sədzadiyəsinin 20-ci duası haqqındadır. Bu duanın bəzi cümlələrinə keçən verilişlərimizdə izah verildi, gəldiy çatdıq həzrətin duasının bu cümləsinə. Həzrət Allahdan duasının bu hissəsində zənginlik istəyir, Allahdan izzət istəyir, Allahdan e, təkəbbürlü olmamağı istəyir, istəyir ki, e, təkəbbürdən uzaq olsun. Və duasını ardında buyurur və əbiddinilək ilah-ı menuz və bəndə ilah. Menuz və bəndə ilah. Yəni insan oğlunun dünyada öyünə biləcəyi ən yaxşı xüsusiyyət budur ki, insan bəndə olsun, insan bəndəliyi qazana bilsin. Ümumiyyətlə dünyayı insan bundan ötrə gəlib. Ümumiyyətlə varlıq alamının e, yaradılışın hədəflərindən biri budur, insan gəlsin dünyada bəndəliyin isbata yetirsin bu qədər həncəmə, bu qədər e, planetlər, bu qədər imtahanlar, bu qədər hadisələr hamısı insan oğlunun bəndəliyinin üzə çıxmağı, bəndəliyinin çiçəklənməyindən ötrüdür. Ümumiyyətlə bizim bundan başqa vəzifəmiz yoxdur. Qalan bütün işlərimiz ancaq bəndəliyin xətti istiqamətində, necə deyirlər, baş verə bilər. Hamısı bunun əsasında tənzimlənməlidir. Görsən insan bir yerə gedəndə e, hər hansı bir işi nəzərdə tutur, ona uyğun tənzimləyir. Məsələn, möminlər namaza uyğun işlərin tənzimləyirlər. Namazdan əvvəl, namazdan sonra, namazdan 1 saat sonra görüşəy, namazdan yarım saat əvvəl vaxtım var və və və. Namaz olur bunlar üçün tənzimləmə, e, necə deyirlər, meyarı. Bizim bütün həyatımızın tənzimləmə meyarı bəndəlikdir, əziz tamaşaçılar. Ümumiyyətlə bunun üçün yaranmış o. Allah təala Quranda buyurur: "Vemə xaləqtul cinnevəl insa illəliyəbudun." Mən insanları və cinləri ancaq və ancaq mənə ibadət etdirərlə yaratmışam. Illəliyəbudun başqa işləri yoxdur oların. Ən mühüm işlər budur. Bəs dünyada ən müvəffəq insanlar həqiqəbəndə olan insanlardılar. Axirətdə saadətə çatan insanlar dünyada bəndəlik imtahanından keçən insanlardılar insanın dünyada olan zənginliyi, dünyada olan elmi, dünyada olan məqamı, postu, vəzifəsi, qohum aqrəbəsi hamısı qalacaq dünyada. Quran qiyaməti təntiqdirəndə deyir və izəllə şar utdilat eləki pullar qiymətdən düşdü. Ya möminin surəsində buyurur, o gün qohumluq əlaqələri yoxdur. Və səir övlad insana fayda verə bilməyəcək, mal insana fayda verə bilməyəcək. Yəni nə? Bu dünyanın cah-i cəlalı dünyada insan ixtiyarında olan şeylər hamısı qalacaq bu dünyada. Ancaq və ancaq Allahın huzuruna apara biləcəyimiz şey bizim bəndəliyimizdir. Və bizə ondan başqa da heç nə lazım deyil. Ən lazımlı şey bizə odur. Ona görə Hzrət Cəbrail əleyhissalam peyğəmbər sallallahu ələyin huzuruna gəldi, dedi ki: "Allah sənə salam göndərir." və səni iki seçim arasında qoyur. Yer üzündə şahlıq elə, padşahlıq ixtiyarı verirsənə, Allah yanında olan məqamından da heçnə azalmayacaq. Yaxud bəndəlik, içindən birini seç. Peyğəmbər sallallahu əleyhi və səlləm bəndəliyi seçdi. Vurdu bəndəlik mən üçün kifayətdir. İnsan oğlunun qalxa biləcəyi ən üstün məqamdır, əziz tamaşaçılar. Bundan uca, bundan üstün rütbə və mərhələ və vəzifə və fəzilət yoxdur. Hansı sahibi biz əlimizi qoysaq, orada ucalmaq, ucalmaq, ucalmaq ehtimalı var. Amma bəndəlikdən uca bir məqam yoxdur. İnsan oğlunun çata biləcəyi ən son fəzilət və ən son üstünlük və kamalat bəndəliyi dir. Ona görə Əmirül-Mümin Əl Əleyhissəlam müraciatında buyurur: "Buyur ki, ilahim mənə izzət tun bu bəs elidir ki, mən sənə bəndə olum. Və fəxrətün bu məna bəs elidir ki, sən mənə rəbb olasan." İnsan bu bəndəliyin başa düşə bilsə. Amma təəssüflər olsun ki, biz dünyaya gələndən sonra hər şey elidir, yeganə yadımızdan çıxan şey bəndəlik idi. Halbuki onun üçün yaranmışdı on zum bu dünyaya gəlmişdi. Bu varlığı, bu fürsətləri, bu 5-10 gün ömrü bizə bunun üçün veriblər ki, bəndəliyin isbatı. Yoxsa dünya var dövlət yığmaq, dünya öyünmək, dünya övladlan, qohumlan, əqrəbəylə fəxr eləmək bu şeylər üçün yer deyil. Dünya bəndəliyin isbat edilə biləcəyi bir yerdir. Bəli, bu bir şeylər də var, insan məsələn övladı ilə istirahət eləməlidir. İnsan qohum əqrəbəsindən axirət işləri üçün kömək elə, almalıdır. Onlarla getgəl eləməlidir. Malından, sərvətindən, malından, bunlardan istifadədən söhbət getmir. Amma bunlar insan həyatına büta çevrilməməlidir. İnsanın övladı, insan qohum əqrəbəsi, insanın vəzifəsi, insan ətrafı, insan gücü, insan elmi, bunlar heç bir büta çevrilməməlidir. Heç biri əsas hədəfə də çevrilməməlidir. Əsas hədəf bəndəlikdir. Quran buyurur ki: Ya ayyuhallazina amanu la tulhukum amwalukum va aulaadukum an zikrillah. Onafiqun suresinde. Ey iman gətirənlər, malınız və övladınız sizi Allahın zikrindən saxlamasın və men yef'al zalika fa ulaikahumul khasirun. Kimin ailəsi, kimin övladı, kimin malı, pulu, zənginliyi onu Allahın zikrindən saxlasa, fa ulaikahumul khasirun. onlar ziyan göriblər. Uduzu bular uduzu bula. Bu müsabiqənin qalibləri deyillər. Niyə? Çünki o hədəf istiqamətində getmir. O hədəfi itirir, yolu itirir. Mənim yadıma gəlir, bir dəfə bir dükana getmişdim çörək almağa. Dükana girdim, baxdım ki, məsələn, evə filan şeydə lazımdır. Uşaqlar filan şeydə istəyə bilərlər. Onları götürdüm. Evə çatanda baxdım ki, hər şey almışam çörəkdən başqa. Halbuki mən o dükana, o mağazaya dük çörəyə görə getmişdim. Burdan bir dənə xatırlanma gəldi zehnimə iz tamaşaçıların. Baxdım ki, biz elə dünya münasibətimiz, bizim Allahla münasibətimiz də bu cürdü. Allah bizi dünyayı bəndəliyi üçün göndərir, amma biz gəlmişik dünyaya bəndəlikdən başqa hər şey qazanmışıq, vəzifə qazanmışıq, zənginlik əldə etmişik, övladımız var, ailəmiz var, qohum əqrəbə. Halbuki bunlar Heç biri bizim qazanmalı olduğumuz şeylər deyil. Olmalıdılar, yaxşıdılar. Axiretimiz üçün kömək də eləyə bilərlər. Amma bunlar heç biri bizim hədəfimiz deyil. Biz buları qazanmaq üçün dünyaya gəlməmişdik. Biz dünyaya Allahın imtahanından keçmək üçün, bəndəliyimizin isbəti üçün gəlmişdik. Əgər bəndəliyimiz olsa, bu şeylər də bəli, olsa yaxşıdır, xeyirlidir, axirət üçün faydası da var. O bəndəli olmasa bunlar faydasız şeylərdir. Əbəssə surəsində Allah təala buyurur ki: "Ya Yə yəummə yəfurru l-mar'u min əxīhi." Qiyamət günü insan qardaşından qaçacaq. Və ummihi və əbī, ata-anasından qaçacaq. Və sahibəti və bəni, öz həyat yoldaşından, öz övladlarından qaçacaq. Buyurur ki, bunlar artıq insan üçün qiyamətin o hadisələrində, o səhnələrində öz dəyərin əldən verəcəklər. Halbuki qardaşım falan kəsdi, falan qohum əqrəbədənəm, övladımın falan təhsili var, falan universitetdə oxuyur, falan cürdü falan. Bunlar dünyada əsas tamaşaçılardır. Haqqə surəsini, Yemə Aurid surəsini Allah Taala buyurdu ki, hətta qiyamətdə insan razıdır bu saydıqlarımız ki var, ata-anası, qohum əqrəbəsi, ailəsi, balaları. Bunları versin Bir dənə cəhənnəmdən qurtarsın. Bir dənə cəhənnəmdən necat tapsın. Əgər bular bu qədər dəyərli idisə, insan niyə qiyamətdə bunlardan qaçır? Ata-ananın dünya ehtramı yerində, xidməti yerində, ailənin, övladın, qohumun, məqrəbənin biz buların bizim üstümüzdə olan hüquqlarımızdan danışmır, əziz tamaşaçılar, mümkündür, mövzü mövzüyə qarışsın tamaşaçıların zeihnində siz əzizləriniz zehində xeyir atana bizim əzizimiz də dünyada biz bacardığımız qədər onların xidmətində durmalıyuq. Övladımız həmçinin övladımızın bəndə olaraq böyüməyində biz köməkçi olmalıyıq. Ailəmizin xidmətində dayanmalıyıq. Qohum aqrabeyə baş çəkməli, baş çəkməsək onların əlaqəni qırsaq bu kəbirə günahlardandır. Dünya ziyanları, axirat ziyanları. Söhbət hədəfdən gedir əziz tamaşaçılar. Bunlar hamısı hadisələrdir. gündəlik həyatımızda olan məsələlərdir. Amma bunların fövqündə bir dənə hadisə var ki, bunlar gərək onunla tənzimlənsin. O olsa bəli bu şeylər, bu saydıqlarımız faydalıdır, xeyirlidir. Bizim qiamətdə əlimizdən tuta bilər. O da bəndəliyimizdir. Hətta Allahçi e, ata-ananın bu qədər insanın boynunda haqqının olduğunu vurğuluyor. Onun itaatını vacib eləyir. Və hadisdə deyir ki, cənnətin iyi neçə min illik məsafədən hətta duyula bilər, amma ağ validin cənnətinin üzünü görməyəcək, cənnətin iyin duymayacaq. Bunu din deyibdər bizəz tamaşaçılar. Hansı məktəbdə ata-ana bu qədər əhəmiyyətli sayılır? Hansı məktəbdə qohum əqrəbəyə bu qədər dəyər verilir? Ancaq dinimizdə bizim, ancaq bizim İslamımızda, Quranımızda, peyğəmbərin və əhləbeytinin hədislərində amma həmin din gəlir ki, ullar birdən Allahın itoəti ilə 900 səngəri Allahın itoətin seçəsən. Ata-ana o qədər insan üçün sözü keçərlidir və qanundur və itoəti olunmalıdır ki, insan Allahın əmrini yerinə yetirə bilsin. Birdən atana gəlib insana Allahın əmrlərinin əksinə isə insan gələ tabe olmasın. Hörmətsizliyi də etməməlidir, amma tabe də olmamalıdır. Niyə? Çünki bəndəliyinə toqquşdu. Bəs dindirdə atanıya itaat, bəli, dindirdə atanıya itaat. Amma sərhədi var. Sərhədi bəndəlikdir. Dindir ki, xanım öz ərinə itaat eləməlidir. Amma sərhədi var, çərçivəsi var, bəli, çərçivəsi bəndəlikdir. Biz eşidirik bəzən dillər şey, eee, xanımların həyat yoldaşları ona icazə vermir hijab bağlamağa. Din həyat yoldaşına belə bir ixtiyarı vermir. Xanım öz həyat yoldaşına bütün məsələlərdə itaat et etməlidir, amma burada itaat icazəsi yoxdur. Valideyn gəlir, həddi buluğa çatmış övladına orucu qadağan edir. Valideynin belə bir iqtiyarı yoxdur. Valideyn istəyir, evlənmə çağında olan övladına haram toy eləsin, içkili toy eləsin. Övlad burada dayana bilər valideynin sözünün qabağında. Hörmətsizlik eləmək yenə qadağandır. Dinin gözəlliyinə baxın əziz tamaşaçılar. Bir hətta Allahın əmrindən çıxan valideynə belə hörmətsizlik eləyə bilməzsən. Ehtiramını sındıra bilməzsən. Amma sözünə də qulağa sala bilməzsən. Niyə? Çünki Allahın əmrinə toqquşub, sənin bəndəliyinlə toqquşub, sənin yaradılış hədəfinlə ziddidir. Bəs bu saydığımız məsələlərdə xanımlar görə ərlərinə heçab məsələsinə qulaq asmasınlar. Əgər heçab bağlamağa manedilərsə. Valdən gəlib ibadətə məmun idi, valdən gəlib insanı günah məclisinə çəkmək istəyir, övladın bu kimi yerlərdə itaat haqqı yoxdur, sözə qulaq asmaq haqqı yoxdur. Necə Allah dedi, "Valdəyinin sözündən çıxsın, mən sənə qəzəblənərəm." Burada insan valideynə qulağaşsa, Allah insandan narazı ar qalar. Mən qohummun elədi, o haram toyə getməsan məndən inciyər, eyb yoxdur qoyuncusun. Onun razılığını Allah tapşırmışdı sənə. Burada da Allah deyir ki, onun narazılığı lazımdır burada. Əgər sən getməsin, səndən narazı qalacaqsa, qoy qalsın. Halbuki başa düşməli idi. Qohum əqrəbi özüb başa düşməli idi. Dünyada hər an öz əqidəsi var, hər an öz fikri var. Fikirlərə insanlar bir-birinə ehtiram qoymalıdır. Bəzən amma bu mövzular başa düşmür. Bəziləri üçün mən dedim, qurtardıdı. Eyv yox, qoy onlarcür fikirləşsinlər. Amma bizim də vəzifəmiz Allahın sözüdür, Allahın itoatətidir. Din isə də əgər din bizə nə edibsə, bu bütün axırınıza söz olmalıdır. Bütün insanların fikirləri, sözləri, münasibətləri, bizə qarşı olan rəftarları hamısı dinə uyğun tənzimləməlidir. Dinlə uyğun gəlirsə bəli gözümüzün üstündədir. Uyğun gəlmirsə qarağa qoyulacaq. Ona görə imansız Cədid Əli Əs-səlam gəlir dualasının bu hissəsində buyurur ki, və əbiddni lək ilahı mənuz və bəndə ilə bəla tufsid ibadat bil uz ilahi mənim bəndəlimi mənim ibadatımı öyünməylə xarab olmaqdan qorçı bu artıq fürsətimiz qalmadı verlişimizin həmkarları müəyyən edir ki son anlarıdır inşallah gələn verlişlərimizdə fürsətimiz olsa imkanımız olsa Allahın lütfüylə bu məsələ haqqında danışılar əziz tamaşaçılar sizləri buca Allah'a əmanət edirik və salamun aleykum və rahmetullah A barakah